Göyçay rayonunda qonşusunun evindən 20 min manat oğurlayan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan Yeni Avaz Kama verilən məlumata görə, Nazirliyin 180 mərkəzinə Göyçay rayonunun Kotu kəndindəki evlərin birindən 20 min manat pulun naməlum şəxs və yaxud şəxslər tərəfindən oğurlanması barədə müraciət daxil olub. Daxil olan müraciət əsasında polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Zəruri əməliyyat istintaq tədbirləri həyata keçirilib. Keçirilən tədbirlər nəticəsində cinayət əməlini törədən şəxsin zərər çəkmişin qonşusu Potu kənd sakini Şəmid Əmrahov olduğu müəyyən edilib və o şübhəli şəxs qismində saxlanılıb. Saxlanılan şəxs ifadəsində törətdiyi cinayət əməlini etiraf edib və oğurladığı pulları özünə məxsus bağ sahəsində ağacın dibində gizlətdiyini bildirib. Pullar həmin yerdən götürülüb və maddi sübut kimi istintaqa təqdim olunub. Faktla bağlı Göyçay rayon polis şöbəsinə cinayət işi başlanılıb, istintaq aparılır.